İnsan gerə Allahın qudratına inansın. Heç kəs heç yerə qaçanmayacaq. La yumkinul firar min hukumatik. Sənin hökmətindən heç yerə qaçmaq mümkün deyil. Bir adam zülm elətsə birinci ağl uva gəlsin ki, özünü bədbəxt elədi. Özünü bədbəxt elədi. Qəlbində buna əmin ol. Əmin olun ki, bir nəfər, bir nəfər sizə ya kiməsə zülm elədisə, buna yəqin bilin ki, bunun zərbəsini alacaq. Buna zərrə qədər şübhəniz olmasın. Yəni bu dəyişilməz qaydadır. Sən bağışlasan bəlkə qabağını ala bilərsən. Kimsə kiməsə bağışdasa, dua eləsə, hətta yenə deyirlər ki, haqqunnasın zərbəsi dəyəcək dünyadaykən. Yenə də bir şey olacaq, mütləq. Bunu yadda saxlayın ki, zülm cavabsız qalmayacaq. Zülm cavabsız qalmayacaq. Siz yaşayırsınız öz həyatınızda, tutaq ki, öz öz üzünüzdəsiz, öz gücünüzdəsiz. Biri də qrağdan qonşudur, dostdur, kimdir, paxıllıq eləyirsə, ha? Paxıllıq eləyir. Ürəyində eləyir e, paxıllıq. Sizə pislik etmir. Ürəyində sizə paxıllıq eləyir. İnanın ki, o paxıllığın da zərbəsini alacaq. Alacaq, mütləq alacaq. Birin sizə paxıllıq eləmir. Sadəcə qədri üzü bilmir. Dəyər vermir sizə. Sən orda narahat olma. Qədri bilmirlər sizə. Əksinə sevin ki, qədrini bilmirlər. Onda Allah daha çox qədrini biləcək. Amma bir şey bil ki, Allah qədər bilməzləri də zəzalandıracaq, mütləq. Mütləq zəzalandıracaq. Necədir? Sənin yanında dəyərli adam var idi. Sən onun dəyərini vermədin. Allah elə birsə keçəcək mütləq başına döyəcək o cəmaət. O toplum, o insan. Bir xalqın içində alim yaşaya, cəmaət onun qadrını bilməyə, alim də heç istənməyə ki, qadrını bilsinlər. Alim də bu işlərdə qarşılıq istəməyə. Amma hər halda bir alim yaşasın, cəmaət onun qadrını bilməsin, mütləq cəmaət başına döyəcək. Yəni siz sizə Allah nemət vermişdi, onun qadrını bilmədisiz. Onu lazımi şəkildə dəyərləndirmədisiz adətən də cəmaət qədrini bilmir. Adətən də belə olub həmişə. Dünyadan köçəndən sonra bəzi sirrlər açılır, bəzi sözlər, "A hə, biz bilməmişdik, vay, vay, keçir artıq." Amma bunun cəzasını mütləq alacaq insanlar. Dünyada alacaq, axirat də öz yerində. İnsan görə yeri Allahın qudratına inansın. Heç kəs heç yerə qaçanmayacaq. Lə yumkinul firar min hukumatik. Sənin hökmətindən heç yerə qaçmaq mümkün deyil. Bir adam zülm elədsə, birinci ağlova gəlsin ki, özünü bədbəxt elədi. Özünü bədbəxt elədi. Qəlbində buna əmin ol. Mən bir də nə bu söhbətimi bitirirəm də birinci xütbəni. Bu xütbəni bu yerində dua eləmək istəyirəm ki, Allah bizə imkan verməsin ki, kiməsə zülm eləyək. Bunu həmişə bu duanı eləyin. Bu duanı eləyin. Edənə hədis oxuyum sizə çox qəşəng bir hədisdir. Hədislər hamısı qəşəngdir, bu da xüsusilə bu mövzu ilə bağlıdır. Buyurur ki, bir nəfər sənə hörmət eləmədi. Halbuki eləməli idi. Boyununa haqq qoymuşdun. Adamlar var ki, boyununa haqq qoyub da birinin çox məsələn ona zəhmət çəkib, xidmət eləyib. Deyib bu sənin qədri bilmədsə, Allah səni qabağa başqalarını çıxarar ki, onlara heç bir yaxşılıq eləməmsən. Bunun elədiyindən neçə qat artıq sənə hörmət eləyərlər. Bax bu qədər nizam, intizam dəqiqdir. Allah dəqiq tənzimləyir hər şeyi. Bir nə xidmət eləməsən, ömrünü qoymusan, xidmətində dayanmısan, qədri bilmədi, nankörlük elədi. Heç xidmət eləmədiyin adamlar ondan artıq sənə ehtiram eləyəcəklər. İnanın buna diqqət eləsəz mən həyatımda görmüşəm. Həyatımda mənim qabağıma çıxıb. Siz də diqqət eləsəz görərsiz. Bu mütləq hamımız az çox bundan qarşılaşmışıq. Övladdır görürsən, ya tələbədir, ya nə bilim dostdur, qardaşdır, kimdir. Sən də ürəyinin nə deyim, yağını versən ona, ürəyi onun yolunda versən, görsün dəyərləndirmiş. Gəlirsən elə adamlar dəyər verir ki, heç onları tanımırsan. Heç onlara bir bir dənəz yaxşılığını dəyməyib. Heç bir yaxşılığını dəyməyib. Allah bax hər şeyi belə kompensasi eləyir. Həm də biz sinəy xatırladır. Sən nəyi e, təzəkkür eləyir, nəyi e, hansı fikrlə səni yönəldir ki, sənə o adamlar gör hörmət eləyir, özünə layiq bilmə. Durən ki, bu məhər hər hörmət görəndə demək eləmən buna layiqəm. Durən ki, bunu Allah eləyir ki, orada ürəyim biraz narahat idi. Bura ürəyim alır mənim bundan. Bu vasitə ilə Sözün qısası deyir zülm, haqsızlıq şəxsi münasibətlərdə olsa, üstündən kəst ilə Allah görür. Səbrin Allah ona cəza verəcək. Ürəyin yanırsa dua ilə ki, Allah cəza verməsin, bəlkə sənin duava görə Allah rəhmət eləsin ona. Adam məzlum olar, amma zalım olmaz. Məzlum yazığı demək deyil la bilm. Məzlum adamdır ki, ona zülm olunur. Hər də məzlum deyəndə cəmiət elə bilir ki, yazdıq. Məzlum yəni zülm olunan Əl-Ələsəlamə -əl Muaviyə məktub yazdı. Dedi ki, yadındadır o vaxt ki, həyat yoldaşımı götürüb qapı-qapı gəzirdim və üzvə qapını açmırdılar. O vaxt yanındadır. Əl-Ələsəlam, -əl diksən mənə istədin ə, irad tutasan, amma mən təərrüf edirəm. Məzlumiyyət kişi üçün ayıb deyil. Adam zallım olmaz. Amma kişi məzlum da olar bəzi tarixinin dövründə bəzi şəraitdə. Doğulayecisiz ki, mə zulm eləməyəy, xüsusilə Allah dostlarına. Deyir heç kəsə haqsızlıq eləmə, heç kəsə hörmətsizlik eləmə, birdən Allahın dostu olar. Biz bilmirik Allahın dostu kimdir. Bilmirik. Allah gizlədəb xalqın içində. Ağlımıza gəlməyən adamlar qiyamətdə görəcəy Allah dost deyilmir. Ağlımıza gəlməzdi. Hiç hörmətsizlik eləməyin. Birdə ki o adamlara ki Allahdan baş keçicəsi yoxdur, onlara zülm eləməkdən çəkinin amma belə baxanda elə heç bir insanla Allahdan başqa heçəsi yoxdur. Mən liğeyruk kimsə sizlərin sözü deyil ki, hər bir şəxsin sözüdür. Ay Allah və dostlarım olmur. Allah və ailəm olmur. Allah var. Allah var. Arxalanacağın odur. Hə, Həzrəti Yusuf demişdi, Allah və qardaşlarım, qardaşları quyuya atanda güldüdü. Dedilər, niyə gülürsən? Dedi, bir gün sizə arxalanmışdım ki, bu qardaşlarım ola ola mənə kim nə edir? Allah dedi ki, buyur. Bu həyatda bax belə qaydalar var. Bu qədər də çox baş ağrı verməyin, inşallah gələn həftə